Azərbaycanla İran qonşu ölkələr olmaqla yanaşı, tərəfdaş və mehriban münasibətləri olan dövlətlərdir. Bu səbəbdən də İrandakı müəyyən dairələrin Ermənistanla habelə Qarabağdakı terrorçu rejimlə əlaqələri rəsmi Bakıda birmənalı olaraq təəssüflə qarşılanır. İran rəhbərliyi və hakimiyyəti sürəkli olaraq bəyan edir ki, dünyanın istənilən məkanındakı müsəlmanların problemlərini anlayışla qarşılayır, onlara dəstək olmağa çalışır. İrandakı vilayəti fiq dövlət idarəetmə sisteminin funksionerləri isə dünyanın harasında yaşamasından asılı olmayaraq, müsəlmanlara edilən pis əməllər bizə qarşı edilən pislikdir, söyləyirlər. İranı dost və qardaş ölkə kimi qəbul edən Azərbaycan, məhz bu səbəbdən təbii olaraq rəsmi Tehrandan erməni militarizmi, terrorçuluq və vandallığı ilə bağlı mövqe, səlis və səbatlı davranış gözləyir. Fəqət dünən İrandan bir qrup yüksək rütbəli hərbiçi Ermənistan sərhəddindəki hərbi siyasi gərginliyi müzakirə etmək üçün Ermənistana işgüzar səfər etmişdi. Erməni siyasi analitik Andranik Hovansyanın dediyinə görə, onların Ermənistana səfər etməkdə əsas məqsədi Ermənistan hakimiyyət orqanlarına hərbi yardım təklif etmək idi. İran tərəfi bütün sərhəd boyunca texnika və İran qoşunlarının Sünikə müvəqqəti yerləşdirilməsi üçün bu təklif etmişdi. Ermənistan hakimiyyəti İran tərəfinin köməyini rədd edib, lakin bu artıq ikinci həddi. İlk dəfə 2020-ci ilin oktyabrında 2-ci Qarabağ müharibəsi dönəmində Ermənistan tərəfi İranın köməyini rədd etmişdi. Lakin bu ayın əvvəllərindən başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhəddinin delimitasiyası və demarkasiyası prosesinin fəallaşmasından sonra rəsmi İrəvan İrandan gələ biləcək yardımlara bel bağladığını bəyan etmişdi. Daha konkret olsaq, Ermənistanın Tehrandakı səfiri Artaşes Tumanyan İranın Nəqliyyat və Şəhərsalma naziri Məhəmməd İslami ilə görüşündə Azərbaycanın ərazi bütövlüyümüzə iddialarının artdığı bir şəraitdə bunlara son qoymaq üçün dost İranın dəstəyini gözləyirik demişdi. O daha sonra Fars körfəzini Qara dəniz sahilləri ilə birləşdirəcək beynəlxalq tranzit dəhlizinin yaradılması istiqamətində işlərə başlamağa təklif etmişdi. Nazir Məhəmməd İslami cavabında deyib, "Stat, İran bu nəqliyyat layihəsi çərçivəsində işlərə başlamağa hazırdır. Proqram sadəcə ölkələrimizin iqtisadi inkişafına yox, həm də regional təhlükəsizliyin təminatına yönəlib." Onu da xatırladaq ki, İran Məclisinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının sədri Müctəba Zunnuri Ermənistanın Zəngəzur vilayətinin sərhədlərinin toxunulmaz qalmalı olduğunu və bölgədə hər hansı sərhəd dəyişikliyinə sərt cavab verəcəklərini bəyan edib. O deyib, stat, İranın mövqeyi aydın və qətidir. Biz bölgədə heç bir ərazi dəyişikliyini qəbul etmir, bütün ölkələrin ərazi bütövlüyünün qorunub saxlanmasından yanayıq. Habelə sərhədlərimiz yaxınlığında bölgədən kənar hər hansı qüvvəni də qəbul etmirik. Əgər Ermənistan ərazisinin bir qismini ələ keçirmək istəsələr və Ermənistanla olan mərzələrimizdə yeni qonşu olarsa, bu bizim üçün qəbul edilməzdi. Statın sonu. Zunnurinin sözlərinə görə İranla Ermənistan arasında mövcud sərhəd tam saxlanılmalı və qorunmalıdır. İrandakı mühafizəkar elitarın tanınmış nümayəndəsinin ölkədəki güc strukturlarının parlamentdəki nümayəndələrindən sayılan Dr. Müctəba Zunnurinin Ermənistanın hakimiyyət və siyasi elitasının hərbi siyasi revanşizmini dəstəkləməsi dost və qardaş müsəlman Azərbaycanı qonşuluqdakı dövlətin dırnaqarası ərazi bütövlüyünü pozmaqda suçlaması ən azı qəribə təsir bağışlayır. İrəvandakı siyasi elita ölkədə azbanaq tipli militar cəmiyyətin yaradılmasına çalışır və ən nəhayət erməni işğalçılar Azərbaycanda ələ keçirdikləri ərazilərini viran qoyublar. Şübhəsiz ki, Zunnuri nüfuzlu siyasətçi olsa da onun açıqlaması İranın rəsmi mövqeyini və ölkədəki hakimiyyət elitasının düşüncələrini tam əks etdirmir. Amma problem sadəcə bir İranlı siyasətçinin bəyanatında deyil. İran dövlət nömrə nişanlı ağır tonajlı yük avtomobilləri Ermənistana, oradan da Laçın dəhlizi vasitəsilə Xankəndinə doğru hərəkət edir. Qarabağın hazırda Rusiya sülh məramlarının nəzarətində olan ərazilərinə belə yük daşıma prosesi barədə yetərincə sübutlar, görüntülər və sairlər var. Həmin avtomobillər arasında hərbi məqsədli yüklər daşıyan nəqliyyat vasitələrinin ola biləcəyi də istisna olunmur.